Avtomobilin üzərinə tam olaraq qoruyucu plyonka quraşdırıldı. Artıq işlər bitmək üzrədir. Müştərinin seçimi Kapsula brendinin element plyonka modeli oldu. Vacib bir məqama toxunmaq istəyirəm. Son zamanlar insanlar müraciət edir, aldadılır. Deməli, Kapsula brendinin plyonka modellərindən birini seçim etdikdə müştəri bilməlidir ki, onun telefonuna mütləq şəkildə brend tərəfindən, Kapsula brendi tərəfindən təsdiq SMS-i gəlməlidir və SMS-in içindəki link vasitəsilə məlumatlar bazasına daxil olduqda avtomobili haqqında, işi icra edən avtoservis haqqında, usta haqqında və digər məhsul haqqında verilən zəmanət müddəti və digər məlumatlarla tam olaraq orada tanış ola bilər. Əgər hansısa avtoservis bu SMS-in sizə gəlməsindən imtina edir və yaxud bir bahanə gətirirsə, bilin ki, 100% sizi aldadırlar və Kapsula brendi adı altında mənşəyi bilinməyən hansısa tərkibi PVC, polivinilxlorid olan, yəni heç bir standarda uyğun olmayan məhsul quraşdırılır. Ona görə mütləq şəkildə öncədən, yəni bunu dəqiqləşdirin, SMS tələb edin. SMS almayan müştəri aldadılmış sayılır.